Salam, xəbərlərlə tanış olun. CHP-də yenə də gərgin vəziyyət yaşanıb. Erməni silahlı bölmələri atəşkəsi bir neçə istiqamətdə pozaraq silahlı qüvvələrimizin üzbəüz mövqelərini atəşə tutub. Qarşı tərəf cavab atəşi ilə susdurulub. Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Rusiyalı həmkarı ordu generalı Sergey Şayqunu qəbul edib. Rusiya Müdafiə Nazirliyinin nümayəndə heyəti əvvəlcə Fəxri Xiyabanda ümummilli lider Heydər Əliyevin məzarını ziyarət ediblər. Qonaqlar həmçinin Şəhidlər Xiyabanında ölkəmizin müstəqiliyi, ərazi bütövlüyü uğrunda şəhid olmuş vətəndaşlarımızın məzarlarını ziyarət ediblər. Sonra Müdafiə Nazirliyində rəsmi qarşılama mərasimi keçirilib. Rəsmi protokola uyğun olaraq ordu generalı Şayqu şərəf kitabını imzalayıb. Geniş tərkibdə keçirilən görüşdə Zakir Həsənov iki ölkə arasında əməkdaşlığın, dostluq münasibətləri və qarşılıqlı inam üzərində qurulduğunu, bu əlaqələrin daim inkişaf etdiyini qeyd edib. Amerika Birləşmiş Ştatları və Səudiyyə Ərəbistanının hərbi təyyarələri Suriyanın Kobani şəhəri ətrafında İslam dövləti qruplaşmasının mövqelərinə hava zərbələri indirib. Bu barədə Pentagonun rəsmi nümayəndəsi bildirib. Onun sözlərinə görə müttəfiqlərin aviasiyası terrorçuların istehkam qurğularını və bir sıra tikililərini bombardıman edib. Bununla belə Kürd özünü müdafiə qüvvələri beynəlxalq koalisiyadan ekstremistlərin mövqelərinə yeni hava zərbələr endirməyə və şəhərin müdafiəçilərini silah sursatla təchiz etməyə çağırıblar. Hong Kongun mərkəzində 100-ə yaxın etirazçı demokratik islahatlar tələb edən nümayişçilər arasında qarşıdurma yarandı. Qrupun bəzi üzvləri nümayişçilərin barikadalarını dağıtmağa cəhd göstərib. Polis barikadaların bəzilərini qaldıraraq ərazini nəqliyyata açıb. Etirazlar əksəriyyəti tələbələr olmaqla sentyabr ayının sonlarında başlayıb. Onlar şəhər rəhbərliyini istefaya çağıraraq Çin hökumətinin seçkilərə müdaxiləsini və namizədlər üzərində qadağanın qaldırılmasını tələb edir. İcra hökumətinin rəhbəri isə istefa verməyəcəyini bildirib. Hava haqqında məlumatla davam edirəm. Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu, əsasən yağmursuz olacaq. Günün bəzi saatlarında havanın ara bir tutulacağı gözlənilir. Səhər yarımadanın bəzi yerlərində zəif duman müşahidə olunacaq. Havanın temperaturu gündüz 20-25 dərəcə isti olacaq.